Neftçi Indiyada Qarabağla 92 çempionat maçında qarşılaşıb. Bu oyunlardan 23-də qalib gələn Ağqaralar 38 görüşdə məğlub olub. 31 maçda heçəsə -heçə qeyd olunub. Rəqib qapısından 83 top keçirən komandamız öz qapısından 118 top buraxıb. Neftçi bu mövsümün ilk dövrəsində Ağdam təmsilçisinə 0:2 hesabı ilə məğlub olub. Oktyobrun 8-də Neftçi Arena başından görüşdə qolları Olav Yerjunino və Redoncicə vurublar. Komandaların heyətində cəzalı futbolçu yoxdur. Neftçi Gərdə qalan 16-tur ərzində topladığı 25 xalla turnir cədvəlinin 3-cü pilləsində qərarlaşıb. Qarağaçsa 35 xalla 1-ci yerdə tutdu. Qeyd edək ki, Missli Premyerliqasının 17-ci tur çərçivəsində dekabrın 18-də Tofiq Pəhramov adına Respublika stadionunda keçiriləcək Qarağaç-Neftçi oyunu saat 20:00-da başlanacaq.